Heç nə görməyim, indi görmüşəm axıranlarını, bilirsələr buradaydı, mən onları görmüşəm. Hə, burada sağ olun. Adı soyadınız necə oldu anda? Hə? Adı soyadınız? Nazim. Soyadınız? Bəliyev. Nazim, bax necə oldu, hadisə necə görmüşsünüz? Yenə deyirəm, mən çıxanda gördüm, bilirsələr burada. Nə vaxt çıxdınız təxminən? Təxminən onlardı 8-9-a işləmiş və salın. Yəni siz çıxanda cəsəd buradaydı mı? Hə, bunlardan öyrəndim ki, buradadır cəsəd. Yəni hansı vəziyyətdə cəsəd bağlıdır? Yəni pükülmüş vəziyyətdə, yəni yandırılmışdır. Nə deyim? Yəni nə eşitdiniz, nə gördünüz? Yəni, eşitdiyim oldu ki, yandırılmış vəziyyətdir və salın. Hava qarlı vəziyyətdə atmışlar, deyil mi? Nə bilim. Mən 9-a işləyəmiş çıxıb görmüşəm. Yəni səs küyə çıxdınız evdə? Hə. Səsə küyə çıxmışam. Dəqiq, yəni bildiniz uşağın meyidi, deyil mi? Məyənləşdirdi yerində başlamalı. Mən nə deyim? Meyid uşaq meyidi idi. Və salam. İndi kimin uşağıdır? Az uşaqdır deyəmərəm.